بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد صلى الله عليه وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد، قال الله تبارك وتعالى في كتابه الكريم، بسم الله الرحمن الرحيم: تلك الرسل فضلنا بعضكم على بعض. أيضا قال الله تبارك وتعالى في كتابه الكريم، بسم الله الرحمن الرحيم: إنا آتيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر. صدق الله العلي العظيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. أوصيكم عباد الله ونفسي بتقوى الله. Allah'ın salamı, rəhməti, bərəkəti hər birinizin üzərində olsun inşallah. İlk növbədə özümə və sizlərə ilahi təqvanı tövsiyə edirəm. Allah Taala bizləri təqvallardan qərar versin. Allahı and verək izzətinə, cəlalına, böyüklüyünə xatir, Quran, Peyğəmbər, Əhl-i Beyt hörmətinə bu cümə günün bizə mübarək qərar versin. Bu cümə günündə edəcəyimiz ibadət, itaat, duaları bizlərdən, sizlərdən qəbul eyləsin inşallah. Allahdan istəyimiz, arzumuz bu olsun ki, bu cümə son cüməmiz olmasın. O insanlar ki, bizlərdən namaz qılardılar, indi əsri xaçdılar, vəfat ediblər, rəhmətə gediblər. Allah Taala onların da günahlarını əff edib, məkanların cənnət beyiş qərar versin. O şəxslər ki, bizlərlə namaz qılardılar, məclislərdə iştirak edədilər, üzürlü səbəbdən gələ bilmirlər, məxsusən xəstələr var, nəzərdə olan xəstələr var. Allah bu günlərin hörməti xatirinə bütün xəstələrimizə şifa-i təcil inayət eləsin. Müşkülü olanlarımız var, sıxıntısı olanlarımız var, çətinliyi olanlar var, darda olanlar var, borcda olanlar var. Allah öz Allahlığı xatirinə, Quran, Peyğəmbər, Əhl-i Beyt hörməti xatirinə, xanım Zəhra salamünaleyhə xatirinə bütün müşküllərimizi, çətinliklərimizi, sıxıntılarımızı asan eyləsin inşallah. Bütün bu niyyətlərə Peyğəmbər, Ali Peyğəmbər zamanına sələvat edilə. İnşallah ki, təqvim tariximizdə bu günlər xanım Fatimə-i Zəhra salamullah əleyhə ilə bağlı olan bir günlərdir. Bir xanım ki, Allah Taala o xanımı seçmişdi və o xanım bugün bəşər tarixində özündən sonra elə bir izlər qoyub ki, neçə əsrlər keçməsinə baxmayaraq xanım Fatimə-i Zəhra salamullah əleyhanın həyatı araşdırılır, öyrənilir və öyrədilir. Allah Qur'an-ı Kerimdə bir ayədə buyurur ki, تِلِكَ الرُّسُولُ فَذَّلْنَ بَعْدُكُمْ أَلَى بَعْدٍ. Deyir, rəsullardan bəzilərini, peyğəmbərlərdən bəzilərini bəzilərindən üstün elədik, fəzilətli elədik. Hamısı peyğəmbərdir. Quranda adı olan peyğəmbərlər, 124 min peyğəmbərimiz, hamısı Allahın elçiləridir, peyğəmbərləridir. Amma Allah Taala buyurur ki, bunlardan bəzilərini bəzilərindən üstün elədik. Bəşər tarixində də insanların içində Allah Taala bəzilərini bəzilərindən üstün edir. Məsələn, burada əyləşən hər bir insan hər hansısa bir peşənin sahibidirsə, işlədiyi idarədə, müəssisədə görürsən ki, bəziləri bəzilərindən üstün olur. Əgər məktəbdə isə görürsən ki, ən güclü müəllim, xəstəxanada isə ən güclü həkim, usta işləyir, görürsən deyir, ən yaxşı usta, idmançıdır, ən yaxşı idmançı. Yəni, bəziləri bəzilərindən üstün olur. Sinifdə şagirdlər olur. Şagirdlər bir neçə yerə bilir, amma şagirdlərin içində bəzi şagirdlər daha üstün olur. Bunun sadə misallarını dedim, biləsiz. Xanım Fatimə Zəhra salamullah əleyhə o bəzi üstünlüklər ki var, Allah Taala deyir ki, bəzilərini bəzilərindən üstün elədim. Xanım Fatimə Zəhra salamullah əleyhə o üstünlüklər çox uca idi.
Bu ucalığın ən bariz nümunəsi dəfələrlə toxunduğumuz mövzudur. Quran-Kərim surəsidir. Quranın ən xırda surəsidir ki, Bismillahirrahmanirrahim. İnna ataynakal kavfer fasalli li rabbika vanhar inna shanika wala. Biz sənə Kövsəri əta elədik. Biz sənə xanım Fatimə-i Zəhra salamullah əleyhə əta elədik. Xanım Fatimə-i Zəhra salamullah əleyhə 4 xanım ki, cənnətlə müjdələnib, hər dəfə biz bunu qeyd edirik. Baxın, burada da Quran ayəsi bariz şəkildə özünü göstərir ki, bəziləri bəzilərindən üstündür. Xanım Xədicə-i Kübra salamullah əleyhə, Asiya xanım, Məryəm salamullah əleyhə və xanım Fatimə-i Zəhra salamullah əleyhə. Bunları bizə göstərir ki, bunlar üstündülər. Fəzilət baxımından çox xanımlar var ki, tarixdə özlərindən sonra iz qoyublar, çox insanlar var ki, özlərindən sonra iz qoyublar. O iz qoyanlar, xanımlar içərisində bu 4 xanım cənnətlə müjdələnən xanımdır. Və bu 4 xanımın üzərində də ən fəzilətlisi xanım Fatimə-i Zəhra salamullah əleyhə adı ki, cənnət xanımlarının seyyidəsidir. Fatimə-i Zəhra salamullah əleyhə 18 il 19, 20 22-23 yaş, bundan artıq tarixdə bizə rast gəlir, ömür yaşayıb. Bizdən əvvəl, bizdən öncə olan alimlər, xətiblər, xanım Fatimə-i Zəhra salamullah əleyhənin həyatı ilə bağlı kitablar, əsərlər yazılıb, araşdırılıb, xanım Fatimə-i Zəhra salamullah əleyhə haqqında danışılıb. Bəzən biz bugün danışanda, biz xanım Fatimə-i Zəhra salamullah əleyhənin həyatı o qədər mürəkkəbdir ki, o qədər dərindir ki, o qədər genişdir ki, o qədər əhatəlidir ki, insan bir anlıq fikirləşir ki, görəsən hansısa yaşlı bir insandan, bir xanımdan danışırsan. Amma baxırsan, görsən ki, 18-18-dən yuxarı yaş görsədilir ona. Yəni, bu qədər ömür yaşayan bir insan, bir xanım, biz bəzən fikirləşirik ki, görəsən bu yaşlı bir insan olub, uzun ömürlü bir insan olub. Yox, çox az bir ömrü, az bir ömrü. O şair necə deyir? Ay ömrü az məlalı çox, başı bəlalı Fatimə. Peyğəmbərin xanım qızı, ürək yaralı Fatimə. Ay ömrü az məlalı çox. O az ömürdə xanım Fatimə-i Zəhra salamullah əleyhə hansı məşəqqətləri, çətinlikləri görmədi? Atası Həzrəti Rəsulullah'a qarşı olan kin, küdrət, qəzəb, hirs insanlar tərəfindən hücumlar, daşqalaq olunması, hər bir şeylə hədələyirdilər, bəli, hər bir şeylə. Ölümdən hədələyirdilər, terror eləmək istəyirdilər. Bunlar hamısı xanım Fatimə-i Zəhra salamullah əleyhənin gözünün qabağında idi. Gözünün önündə idi. Hansı ki, Peyğəmbər Rəsulü Xuda aləmlərə rəhmət gəlmişdi. Bəşəri, insanlığı xilas etməyə gəlmişdi. Az ömürdə olan, az ömrü olan, az ömür yaşayan rəhmətə, bərəkətə bax. Odur Quran buyurur ki, İnna ataynakal kavfer. Biz sənə Kövsəri əta etdik. Təfsir alimləri Kövsər haqqında nə qədər təfsirlər yazsa da, bütün səhv təfsirlərin sonunda alimlər bu fikirdə yekdildilər ki, Kövsərin bir mənası da xanım Fatimə-i Zəhra salamullah əleyhədir. Az ömürdə bərəkət Allah Tərə qərar verib. İndi biz Azərbaycan xalqı olaraq bəzi insanlar var, bir xalqın fəzilətli, dəyərli insanlarına çevrilirlər. İndi keçən həftə biz Zəfər bayramını qeyd edərik. O zəfəri bizə kimlər yaşatdı? Bu xalqın seçilmişləri, üstün olanları, 18 yaş, 19, 20 yaş yaşayan o şəhidlər, o qazilər, o əskərlərimiz, ordumuz bizə yaşatdı. Düzdürmü? Onlar bu xalqın seçilmişləridir. Onlar bu xalqın dəyəridir. Xanım Fatimə-i Zəhra salamullah əleyhə ümumbəşəri bir dəyərdir. Elə bir rəhmət, bərəkətdir ki, illər keçsə də xanım Fatimə-i Zəhra salamullah əleyhədən danışılsa, tükənməz bilməz ki, bilməz. Çünki xanım Fatimə-i Zəhra salamullah əleyhə bir kavsardır. Fatimə-i Zəhra salamullah əleyhə istisna bir xanımdır. Xanım Fatimə-i Zəhra salamullah əleyhə istisna xanımdır, ona görə birinci istisnası onun mövlududur dünyaya gəlməsi. Əksər insanlar ailə qurduqdan sonra istəyirlər ki, əksərindən deyirəm,
Övlad dünyaya gələndə övladları olmasın, oğul övladı arzu edirlər. Həzrət Rəsulullahın oğul övladları dünyalarını dəyişir. Xanım Fatimə Zəhra salamla peyğəmbərin evində dünyaya göz açdı. Bir qız övladı dünyaya gəldi. Danışmışam söhbətlərimdə, siz möcüzələrdən də eşitmisiniz. Ərəbə nə deyirsən de, onun qız övladı olması barədə xəbər vermə. Cahil ərəbdən gedir söhbət. O cəhalət bu gün bizə də sirab edib, bəzi insanlarda görsə sirayət edib. Quran buyurur ki, onlara qız övladlarının olması barədə xəbər verəndə onların üzlərinin rəngi qaralardı. Ərəblər bax belə bir hal alardı. Xanım Fatimə Zəhra salamlı əleyhə dünyaya gəlməklə, göz açmaqla, peyğəmbər kimi bir şəxsin evində dünyaya göz açmaqla dünyaya göz açan qız övladlarını xilas elədi. Dünyaya qız bəxş edən anaları xilas elədi. Qız atalarını xilas elədi. Çünki qız övladı dünyaya gələn kimi ata həmən o qız övladını dünyaya gətirən anaya çox hissli olurdu, əsəb olurdu. Hətta tarixdə baxsaz o İslamdan öncəki dövrlərə o atalar öz qız övladlarını diri-diri bastırırdılar. Demək, xanım Fatimə Zəhra salam dünyaya gəlişi ilə həm qız övladlarını, həm analarını, həm atalarını. Qız sahibi olan ataları, qız sahibi olan anaları xilas elədi. Onları o rəzalətdən, o cəhalətdən xilas elədi. Xanım Fatimə Zəhra salamu əleyhə dünyaya gəlişi ilə Həzrət Rəsulullahın evində bir ailə mədəniyyət modeli ortaya çıxdı. Nə idi o ailə mədəniyyəti? Birinci qız övladına olan sonsuz, hədsiz məhəbbət, rəhmət, sevgi. İkincisi, o qız övladını tərbiyələndirib, boya başa çatıb, onun ailə qurmasına kimi əziyyət çəkmək. Bu mövzulara da toxunmuşuq. Cavanlarımız var, ola bilər təzə gələnlər var. Hamı eşitsin ki, xanım Fatimə Zəhra salamlı əleyhə, Peyğəmbər Rəsulü Xuda əgər evdə olardısa, kiçiliyindən tutmuş, ta Həzrət Rəsulun həyatının sonuna kimi. Əgər Peyğəmbər Rəsulü Xuda evdədirsə, əyləşibsə, qızı Fatimə evə daxil olursa, Peyğəmbər Rəsulü Xuda aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimiz onun üçün ayağa durar, əllərindən öpər, gözün üzərinə qoyar, öz yerini ona verərdi, yaxud öz yanında əyləşdirərdi. Xanım Fatimə Zəhra salamlı əlihanın dəyərlərindən biri də xanım Fatimə Zəhra salamlı əliha Peyğəmbərin qızı idi. Xanım Fatimə Zəhra salamlı əliha Əhl-i Beytdən biridir. Xanım Fatimə Zəhra salamlı əliha İmam Əli əleyhissalamın həyat yoldaşıdır, imamın həyat yoldaşıdır. Xanım Fatimə Zəhra salamlı əliha 11 imamın anasıdır. Xanım Fatimə Zəhra salamlı əliha məsumədir. Xanım Fatimə Zəhra salamlı əliha cənnət xanımlarının seyyidəsidir. Xanım Fatimə Zəhra salamlı əliha adına surə nazil olunmuş bir xanımdır. Allah and verə izzətinə, cəlalına, böyülünə xatir. Allah Taala dünya və axirət bizi Quran, Əhl-i Beytdən, xanımdan ayrı salmasın inşallah. Bütün bu xəstələri niyyət edək inşallah. Allah and verə izzətinə, cəlalına, böyülünə xatir. Quran, Peyğəmbər, Əhl-i Beyt hörmətinə, xanım Zəhra hörmətinə onlara şifayı təcil inayət eləsin inşallah. Xəstələrin də şəfa tapmasına Muhammed Ali Muhammedə sələvat edələr. Xanım Fatimə Zəhra salamunla əleyha dedi ki, dünyaya göz açması ilə bir çox möcüzələr, sirlər ortaya çıxdı. Qadına qarşı olan o zülmü, ədalətsizliyi aradan götürdü. Qız övladına qarşı olan zülmü, ədalətsizliyi aradan götürdü. Daha doğrusu qız övladına qarşı olan o nifrəti aradan götürdü. Bugün dünya görürsən ki, bu gender bərabərliyi deyirlər, qadın-kişi bərabərliyi. Qadın-kişi bərabərliyinin bir növrəsini, yəni o İslam buyuran, əsl insanlıq üçün örnək olan elə Quran-ı Kərimdədir. Quran və İslam qadına zəif bir məxluq kimi yox, zərif bir məxluq baxır. Onu zərif bilir, onu incə bilir. Qadına, xanıma elə bir fəzilət verib ki, Allah Taala bəşərdə digər varlığı ona vermir, bu fəziləti. O fəzilətin
adı analıqdır, analıq fəziləti verib, analıq dəyəri verib qadına, xanıma. O qədər qadının, ananın, xanımın Allah yanında, Peyğəmbər yanında məqamı uzadır ki, Əl-cənnətu təhtəl əqdamil ümmuhat. Heç bir şəxs üçün, heç bir varlıq üçün, yaratdığı üçün deməyib ki, cənnət onun ayaq altındadır. Yalnız və yalnız xanım, analar üçün, analar üçün buyurub ki, cənnət anaların qədəmləri altındadır. Xanıma, qadına analıq fəziləti kifayət edər ki, onun ən böyük varlığı, İslamın ona verdiyi dəyər. Bugün Qur'an-ı Kerimdə bir ayəmiz var. Bir neçə dəfə toxunmuşam bu ayəyə. Bugün yenə yeri vardı ki, inşallah xanımla bağlı söhbətimizin əsasında söhbətimiz ki, xanım Fatimə Zəhra salamun əleyhadan düşdü. Söhbətimiz ki, cənnət xanımlarından düşdü. Söhbətimiz ki, bir neçə gün bundan öncə xanım Zeynəb salamun əleyhadan danışmışıq. Qur'anda bir ayəmiz var. Bu ki, hunna libasunna lakum və əntum libasunna lahunna. Allah Qur'an-ı Kerimdə Bəqərə surəsində buyurur ki, onlar sizin libasınız, siz də onların libasısınız. Allah Teala bir ayənin bir hissəsində konkret olaraq kişi qadın münasibətinə öz mövqeyini bildirir. Balaca bir ayədə. Həm hikmətli misaldır ayədir, həm də geniş misaldır ayədir, nümunədir. Ayənin mesajlarına baxanda ayə bizə nə demək istəyir? Birinci deyir ki, örtmək, libas ki deyir. Libasın vəzifəsi nədir? Paltarın, geyimin vəzifəsi nədir? Örtmək mənasındadır. Paltarın başlıca xüsusiyyəti insanı örtməkdir. Ona məxsus olan şeyləri gizlətsin, qüsurlarını, ayıblarını və s. örtməkdən ötürüdür. Məhz ər, arvad evdə, ailədə kişi və qadın bir-birlərinin eyiblərini, qüsurlarını bu şəkildə örtməyini istəyir Allah Teala. Bir-birlərinə qarşı pərdə olmalıdırlar, örtü olmalıdırlar, gizlətməlidirlər. Paltarın ikinci mənası ki, bir-birlərimizin libasısız, örtüyüsüz isitməkdir. Paltar nə üçündür? İnsanı isidər. Görəsən, soyuq havada paltar giyəsən, faydası nə olar? İnsanın üşüməsinin qabağını alar. Bugün həyat çox soyuqdur. Görürsən, ailə dəyərləri, ailə münasibətləri çox soyuqdur. Bugün o ailə ocağının isinməyə, qızmağa çox ehtiyacı vardır. Onlar bir-birlərinin tək ürəklərin deyil, əllərini sıxmalıdırlar. Ürək göynədən şaxtalar ki var, bugün ailələrdə, o soyuqluqlar ki var, orada bir-birlərinin örtüyü olmalıdırlar. Qoymamalıdırlar ki, soyuqluq o ailəyə daxil olsun. Paltarın bir mənası da qorumaqdır. Verdiyi mesajdan biri də budur ki, qorumaqdır. Paltar insanı həm soyuqdan, həm istidən qoruyar. Həm yad baxışlardan, naməhrəm baxışlardan qoruyar. Çirkinlikdən, pislikdən qorumaq üçündür. Kişi ilə qadın bir-birlərini elə qorumalıdırlar ki, kişi qadını öz gücü ilə, qüvvəsi ilə qorumalıdır, qadın da kişini öz sevgisi ilə, məhəbbəti ilə qorumalıdır. Paltarın insanın həyatında bir rolu da budur ki, insan paltar giyəndə gözəlləşər. Yaxşı bir sima olar paltardır. Bir təsəvvürünüzə gətirin, bir libassız, paltarsız insanı, bir də paltar geyim əynində olan insanı. Deyir, gözəllik ondur, 9-u dondur. Bax, paltar insanın həyatında, o örtük insanın həyatında nəinki qadınla kişi bir-birlərinin eyblərini örtməlidirlər. Hətta onlar bir-birlərinin o gözəl xüsusiyyətlərini, bir-birlərinə qarşı olan məhəbbətlərini, sevgilərini ortaya çıxartmalıdırlar. Mövlana deyir ki, insanı eşq, sevgi, məhəbbət tərbiyə edər. Paltarın insan həyatında rolu da biri də budur ki, paltar insanın həyatında tamamlama rolunu aparır. Yəni, bir insanı siz təsəvvür edin, libasını. Köynə giyib, pencə giyib, əyin baş yerində
ayaqqabıları yerində yoxdur və yaxud corabı giyinilməyib. Olur nə? Natamam. İnsan özünü natamam hiss edir. Paltarın biri olmasa, insan özünü natamam hiss edir. Və yaxud geyindiyin paltarda, yəni nəsə çatışmasa, insan özünü narahat hiss edir. Nə qədər paltar gözəl olarsa, tamam olarsa, onda insan özünü rahat hiss edir. Odur, insan, qadın, kişi bir-birinin paltarı olanda, onlar bir-birlərində çatışmayan bir şeyləri nə eləməlidir, tamamlamalıdırlar. Yəni, qısası bunun mənası budur ki, o paltarda bir əyrəsil olarsa, o natamamdır. Kişi qadınsız, qadın da kişisiz natamamdır. Bu, yəqinən belədir. Bunu indi yaşlı nəsil daha yaxşı bilirlər. Keçmişdə bizim atalarımız dua eləyəndə deyərdi ki, İlahi Pərverdigara, məni yataq xəstəsi eləmə. Bir dənə də dua elərdilər ki, köhnə kişilər məni qadından qabaq öldür. Yaxud xanımlar dua elərdi ki, məni kişidən qabaq. Onların bir-birlərinə o qədər sevgi vardır ki, o qədər bir-birlərini tamamlayırlar, bir-birlərindən ayrı yaşamağı qəbul edə bilmirlər. Dualarından biri bu idi. Paltarın bir xüsusiyyəti də xüsusiləşdirməkdir. İnsan paltarı giyəndə oradakı ayədə ki, burur, ləkum və ləhunna, onlar sizin üçün, siz də onlar üçün bu xüsusiləşdirmə işarəsidir. Yəni, sən libası giyməklə, bu libas sənə xasdır, sənə məxsusdur. Yəni, bu xanım sənə məxsusdur, bu kişi də sənə məxsusdur. Heç vaxt kişi və qadın ortaq mal ola bilməzlər. Onlar hər biri yalnız biri digərləri üçündür. Xanım kişi üçün, kişi xanım üçündür. Paltarın, yəni Allah ki, Qur'an-ı Kerimdə buyurur ki, bir-birinizin libası olun, örtüyü olun, eyblərini gizlədin, gözəlləşdirin, sevin, tamamlayın. Baxın, balaca bir ayədə bizə nə qədər mesaj gəlir. Dedi ki, xanım zəif yox, zərifdir, incədir. Xanım üçün ən böyük fəzilətlərdən biri də ana olmaq fəzilətidir. İndi bəziləri bugün görürsən ki, bəziləri deyirəm də, evdə görürsən ki, xanımlar evdə olmaq, ev işləri ilə məşğul olmaq, mətbəxtdə işləmək, xörək bişirmək, məsələn, bu kimi şeylərlə məşğul olmağı bəzən zəifliyi, acizliyi bilirlər. Əksinə, xanımın ən böyük cihadı evdə ailəsinə xidmət etməkdir. Kişilər ki, cihada gedirdilər, xanımlar gəldilər, Peyğəmbər Rəsulü Xudaya buyurdu ki, kişilər cihada getməklə böyük savab əldə edirlər, bəs biz nə edək? Həzrət buyurdu ki, xanımın ən böyük cihadı evdə xidmətdir. İndi, maşallah, mən toxunmuşam bu məsələlər, bəlkə bir 5-10 dəfə toxunmuşam ki, rahatlıq var, komfort var, şərait var. Görürsən ki, xoşbəxtlik, saadət, mehribançılıq yoxdur. Davamlı ailə mədəniyyəti artıq arxada qalmaq üzrədir. Ha, indi məsələn, görürsən ki, bir verilişə baxırsan, əgər baxılası verilişdirsə, verilişin ortasında, hətta verilişə yox, indi YouTube-da, internetdə hər hansı bir verilişə orada da baxırsansa, görürsən ki, ortasında bir reklam gəldi. Reklamlar müxtəlifdir, heç o mövzuya aid olmayan reklamlar, onunla işimiz yoxdur. İndi ən dəbdə olan reklamlardan biri nədir? Gəlir göstərdi ki, sən qabuyan deyilsən. Bir dənə sən qabuyan maşını göstərdi. Xanıma deyir ki, sən qabuyan deyilsən. Bir az keçir, bir dənə başqa, bir dənə. Sən paltar uyan da deyilsən. Bir dənə paltar uyan maşını göstərdi. Bir az keçir, deyir ki, sən ev təmizləyən deyilsən. Bir dənə başqa texnikanı göstərdi. Sən xörək bişirən deyilsən. Bəs yaxşı, nədir xanım? Yəni, bununla bərabər öz belə deyim, malını reklam eləməklə bərabər ailə dəyərlərinə birbaşa toxunurlar. Bəziləri fikirləşir, maşın. Yox, maşınla bərabər o ailə dəyərlərinə toxur. Bəli, xanım deyir ki, mən qabuyan deyiləm ki. Əslində, bugün evlərin çoxuna gəlir. Qabuyan da gəlir, paltaryuyan da gəlir, toz soran da gəlir, nə bilim. O yemək bişirən texnika, hər şey var, hazır gəlir. İndi artıq evdə yemək bişirmək demək olar ki, çox az-az görsən, elə sifariş verirlər, gətirirlər. Yəni, xanımın evdə işləməyi, xidmət eləməyi, paltar yuması, qab yuması, ev işlərinə, uşaqlarına baxması, onları geyindirməsi bir fəzilətdir, bir cihaddır. Həzrət Rəsulullah buyurur ki, bu bir cihaddır.
Həmişə demişəm, söhbətlərində də demişəm, səhv eləmirəmsə bir padişah öz vəzirinə sual verir. Bu suallardan biri budur ki, inşallah gələn cümlələrdə tam şəkildə deyərəm. Deyir ki, Allah Taala nə yeyir? Sual verir vəzirinə ki, Allah nə yeyir? Allah nə giyir? Allah nə iş görür? Mən o yeyir söhbətini istəyirəm onun üzərində dayanım və xanım Fatimə Zəhra Salamlariha ilə bağlı olan mövzuya keçim. Vəzir çox axtarış edir, ora, bura, nəyəsə, axır bir çoban yazırlar, bir qulam yazırlar, tapır, deyir ki, mənə apar padişahın yanına, mən deyərəm. Aparırlar, padişah soruşur ki, Allah nə yiyir? Bu, irfani bir sualdır. İrfani bir sualdır ki, insanı düşündürür. Deyir ki, Allah Taala heç nə yeməz. Bu, Allahdan uzaqdır ki, bu söz, bu söhbət, bu sual. Deyir, Allah Taala qəm qüssə yiyər. Baxar insanlara, bizim elədiyimiz hərəkətlər, Allah bizi yaradıb şərəfli bir varlıq. Allah istəyir, biz gedən mələkut aləminə çataq mələklərə, biz elə ora çatma qalsın bir yana, gəlib Allah Quran-ı Kerimdə budur, heyvan, heyvandan aşağı səviyyə düşürük. O ki, biz günah edirik, xəta edirik, səhvimiz olur, nöqsanımız olur, Allaha qarşı asi oluruq. Bax, Allah Taala insanın elədiyi o hərəkətlərinə görə qəm-qüssə yiyər, deyər. Məsumlar, peyğəmbərlər, imamlar, xanım Fatimə Zəhra Salamlıha, bunların narahatçılığı yalnız və yalnız bizim üçün olubdur. Böyük insanlar niyə böyüdülər? Onlar özlərini yox, ətrafda olan insanları fikirləşirlər. Böyük insanlardan gedir söhbət, ha? Bugün əksər insanlar özünü fikirləşir. Əksər. Hamımız özümüzü düşünürük. Amma xanım Fatimə Zəhra Salamlıhanın həyatı ilə bağlı, yəni bəlkə də siz də eşitmişsiniz, kitablarda bir baxanda insan heyrətə gəlməsin. Yəni, insan elə bilmir ki, heyrətə gəlməsin. Oxuyursan, 18 yaş dedim də, bu ömürdə, bu qədər ömür yaşayıb, 18-19 il ömür yaşayıb və bu ömürdə son nəfəslərində, o ağır, ağırlı vaxtlarında, çətin vaxtlarında övladları İmam Həsən, İmam Hüseyn, xanım Zeynəb onun başının üzərində olanda Allahdan istəyi nə olur? Axır saatlarında Allah and verir izzətinə, cəlalına. Allah and verir Qur'ana, Allah and verir Peyğəmbərə, Allah and verir Həsənə, Hüseynə, xanım Zeynəbə. Deyir, ilahi səni and verirəm bu yetimlərə, bu yetim balaların haqqına. Görürsən, xanım Fatimə Zəhra Salamlıya nə dua elər, bu and verəndə nə dua eləyir? Adam, insan son nəfəsində olanda öz hayında olur, öz canı hayında. Öz üçün dua eləyər, öz üçün istəyər. Toxunmuşuq, bu da xanım Fatimə Zəhra Salamlıya həyatında xüsusi bir, məxsusi bir məqamdır ki, o xanımı yüksəldən məqamlardan, dəyərlərdən biri də budur ki, gecə vaxtı namaz qılanda İmam Həsən, İmam Hüseyn, xanım Zeynəb arxasında namazdan sonra dua edəndə onlar da amin deyir, dua edir, onlar amin deyir, dua edir, onlar amin deyir. Axır bir gün soruşurlar xanım Zəhra Salamlıhadan övladları ki, anay mehriban, əvvəl başqaları üçün dua edirsən, sonra bizim üçün. Xanım deyir ki, əvvəl car, sümmədar. Bu məşhur bir şeydir. Əvvəl qonşular başqaları, sonra özümüz üçün. Xanım Zəhra Salamlıha sonda da, son nəfəsində də Allahı and verəndə deyir ki, ilahi pərvərdigara, məni sevənləri sev, məni yaşadanları yaşa, məni qoruyanları qoru. Bizi sevənləri bağışla, bizi sevənlərə əzab vermə. Və bu xanımın son duası olub. Bu dua Peyğəmbər Rəsulü Xudanın həyatında da var, İmam Əlinin həyatında da nə deyiblər? Ümməti, ümməti, ümməti. Ümmət üçün. Biz üçün narahat olublar, bizlər üçün. Bu xanımın qapısına gəlmişik. Böyük ariflər, böyük alimlər bu günləri xüsusi nəzərdə saxlayıblar. Onlar bu günlər üçün özlərini xüsusi hazırlayıblar. Hətta bəzi alimlər deyir ki, bəzi məxsus hacətlərini, müşkillərini, çətinlərini bu günlərdə xanım Fatimə Zəhra Salamlıhadan vəsilə tutaraq istəyiblər. Çünki xanım Fatimə Zəhra Salamlıha ümmətə, övladlara, belə deyək,
bir ana kimi, atalar üçün, analar üçün bir övlad kimi daim ağzı duada olubdur. İndi xanım Fatimə Zəhra Salamlı Əlihanın anım günləri 20 gün qeyd olunur. Bunun da tarixi səbəbləri var. Heç də məcbur deyil insan gedir 20 gün bu əza günləri gedir. Amma qeyd edir insan ixtiyar sahibidir. Ən çox da ilk əvvəl 3 gün, bu 20 günün əvvəli və ilk son günlər. Belə günlərdə insan qeyd edə bilər, dua da edə bilər, namaz da qıla bilər, ehsan da verə bilər, sədəqə də verə bilər, yaxşı işlər də görə bilər xanımın adına. Əslində, davamlı görülən işlər insanın həyatında təsir qoyan işlər olur. İnsan görürsən ki, bir gün, iki gün, üç gün və sonra görürsən ki, onun həyatında iz bıraxır həmən o gözəl hərəkətlər, davranışlar, ibadətlər, itaatlər. İnşallah xanım Fatimə Zəhra Salamlı Əlihanın məxsusu bir namazı var. İstiqasə namazı xanım Fatimə Zəhra Salamlı Əlihanla bağlıdır. Bu da xüsusi əhəmiyyəti vardır bu namazın. Məxsusən darda, çətinlikdə, sıxıntıda olanlar, hacətlə bağlı, müşküllə bağlı insan bu namaza xüsusi diqqət eləsin. İki rükətli namazdır, süb namazı kimi. Əs-salahla qılırsan, niyyət edirsən ki, xanım Fatimə Zəhra Salamlı Əlihanın istiqasə namazını qılıram. Və xanım Fatimə Zəhra Salamlı Əlihanın adına qılınan bu iki namaz, Fatihə İxlası dedin, rükü səcdə, qalxdın yenə Fatihə İxlas, qunud, rükü səcdə. Səcdə bitdikdən sonra salamları verirsən, üç dəfə Allahu Əkbər deyirsən. Allahu Əkbərdən sonra gündəli istifadə elədiyimiz xanım Fatimə Zəhra Salamlı Əlihanın zikri. 34 dəfə Allahu Əkbər, 33 dəfə Əlhəmdülillah, 33 dəfə Sübhanallah. Sonra səcdəyə gedirsən, alnımı qoyursan səcdəyə, 100 dəfə Ya Mövlati Fatimətu Əqisni. Sonra səcdədən qalxıb sağ üzvü qoyursan səcdəyə, o səcdə qoyduğun yerə qoyursan, 100 dəfə bu zikri təkrarlayırsan. Sonra qalxırsan sol üzvü qoyursan, 100 dəfə bu zikri təkrar edirsən və sonda təzədən səcdəyə gedib 110 dəfə ya Mövlati, ya Fatiməti əqisni bu zikri deyirsən. Qalxırsan səcdədən və yaxud səcdədə müşkülünlə bağlı, sıxıntınla bağlı, çətinliklə bağlı hacətini istəyirsən. Allah and verə izzətinə, cəlalına, böyülünə xatir, bugünün hörmətinə xatir. Allah Taala bizlərin etdiyimiz ibadət, itaat, duaları öz dərgahında qəbul eləsin. Allah Taala dünya və axirət bizi Qurandan, Peyğəmbərdən, Əhl-i Beytdən, Xanım Zəhradan ayrı salmasın. Bismillahirrahmanirrahim. İnna ataynakal kawthar. Fasalli li rabbika wanhar. İnna shanika wal abtar.